Bugün 14 fevral və sabah yer kürəsində maqnit qasırğası gözlənilmir. Müsavat.com xəbər verir ki, bu haqda Britaniya Geoloji Xidməti məlumat paylaşıb. Alimlərin bildirdiyinə görə, qısa müddətli lokal aktivlik ehtimalı olsa da, ümumilikdə geomaqnit şərait əsasən sakit qalacaq. Bununla yanaşı, fevralın 15-i axşam saatlarına doğru və 16-sı günün əvvəlində Günəşdəki tac dəlikdən çıxan yüksək sürətli axının yerə çatacağı proqnozlaşdırılır. Bu baş verərsə, G1 səviyyəli maqnit qasırğası yarana bilər. Başqa meteoroloji platforma olan Meteoagentdə fevralın 15-də geomaqnit aktivliyin artacağını, ancaq bunun maqnit qasırğası səviyyəsinə çatmayacağını bildirib. Maqnit qasırğası nədir? Maqnit qasırğaları Günəşdə baş verən alışmalar və tac kütləsinin püskürməsi nəticəsində yaranır. Yüklü hissəcik axınları yerə çataraq planetin maqnit sahəsində dalğalanma yaradır və bu proses maqnit qasırğası adlanır. Belə dövrlərdə qütb parıltıları güclənə bilər, peyk rabitəsi, naviqasiya və kommunikasiya sistemlərində müəyyən nasazlıqlar mümkündür. Geomaqnit aktivlik G1-dən G5-ə qədər şkala ilə, zəifdən ekstremal səviyyəyə qədər qiymətləndirilir. Mütəxəssislərin fikrincə, meteo həssas insanlarda maqnit qasırğaları bəzən baş ağrısı, yorğunluq və təzyiq dəyişkənliyi kimi hallar yarada bilər.